Uzun sürən xəstəlikdən sonra bugün vəfat edən sabiq müdafiə naziri general-mayor Veteranlar Şurasının sədri Dadaş Rzayev ikinci fəxri xiyabanda dəfn edilib. Dadaş Rzayev 22 dekabr 1935-ci ildə Goranboy rayonunda doğulub. 20 fevral 1993-cü ildən həmin ilin 17 iyununa dək müdafiə naziri vəzifəsində çalışıb. 2014-cü ildə Veteranlar Şurasının sədri seçilib. Bir il sonra isə Azərbaycan Respublikasının ictimai həyatındakı səmərəli fəaliyyətinə və gənclərin vətənpərvərlik tərbiyəsindəki xidmətlərinə görə şöhrət ordeni ilə təltif edilib.